Sevindik Mehdiyev hakimleri hazırlığını yoxlamadan keçirdikdən sonra ilk raundun başlanmasına işarə verir. Bir daha qeyd edirəm, bu döyüşü şərh etməkdə mənə Azərbaycan Döyüş Federasiyaları Asosiasiyasının əməkdaşı Rəfail Axundov köməkli göstərəcək. Hələlik kəşfiyyat xarakterli gedişlərdir. Artıq Eduard ilk zərbəsini endirdi. İndi Araz Musayev endirilmiş zərbənin əvəzini çıxmağa çalışırdı. Rəfail, ilk anlardan nə demək olar? Yəni döyüş ənəvi olaraq kəşfiyyat xarakterli gedişlərlə başladı. Buyur. Bəli, gördüyünüz kimi döyüş yenə də həmin tempdə başlayıb, yəni həmin şəraitdə başlayıb. Və mən tamaşaçılarımıza onu çatdırmaq istəyirəm. Bu gün həqiqətən çox maraqlı döyüş olacaq. Yəni bu döyüşü axıra kimi izləsələr, yəni bu final döyüşünü, həqiqətən çox maraqlı və çox gərgin bir döyüşün şahidi olacaqlar. Çünki hər iki idmançı özündən əvvəlki rəqiblərdə qalib gəlmiş və yaxşı döyüş nümayiş etdirmişdilər. İndi isə gənc tamaşaçılardan birgə döyüşün əsas yaxşı yerlər, yəni ən İndi görürsünüz, Araz Musayev zərbə yağışı yağdırır və bu zərbələrdən bəzilə öz ünvanını dəqiq tapır. Və mənə elə gəlir ki, döyüş axıra kimi baxır, mən bu şəraitdə, bu gərgin şəraitdə keçəcək. Yəni biz, darıxmayacaq, yaxşı döyüşün şahidi olacaq. Yəni biz bir qədər əvvəl o zərbələr seriyasını müşahidə etdik. Bir anda elə təsəvvür yaranırdı ki, artıq Eduard bu zərbələrin qarşısında tab gətirə bilməyəcək. İndi ilk raundun son saniyəsidir və budur, ilk raund başa çatdı, lakin bir qədər əsəbi tərzdə bu raund bitdi. İndi qısa yardım göstərildikdən sonra döyüş davam edəcək. Hələlik isə biz birazdan birinci raundun yadda qalan anlarını izləyəcək, artıq budur. Rəfail, buyur. Göründüyü kimi Araz döyüşü hücum şəraitində başlayır, yəni hücum taktikası ilə başlayıb. Eduard Məmmədov isə daha çox müdafiəyə üstünlük verib, ancaq buna baxmayaraq gördüyümüz kimi Arazın vurduğu zərbələr bəziləri daha... Göstəriciləri öz göstərişlərini verirdilər və biz yenidən təkrar anları izləyirik. Daha bir maraqlı... Bu isə birinci raundun son anları idi, məhz o əsəblərə təsir göstərən anlar. Artıq döyüşçülər ikinci raunda qoşulmaq üçün meydanın mərkəzinə. İndi artıq döyüş başlayıb. Araz hazırlıq edir növbəti zərbəyə. Zərbəni indirdi, lakin Eduard bu zərbəni qarşılamağa hazır idi. Yenidən Araz birinci raunddakı öz üsulundan istifadə etmək istəyir. Rəqibini ringin küncünə sıxaraq zərbələr seriyasına üstünlük verir. İndi biz Eduardın timsalında məhz həmin səhnəni izləyirik. Rəfail, mən bir ana aydınlıq gətirmək istərdim. Biz birinci raundda seyr etdik, Araz özünə xas səviyyədə başladı döyüşü. İkinci raundda məhz o cür başladı, lakin Eduard özünə sanki bir növ, necə deyim, inanırdı, öz qüvvəsində inanırdı və bu zərbələri çox soyuqqanlıqla qarşılayırdı. Mən nəyə sözünü gətirirəm, məhz bu iki döyüşçü arasında əvvəllər qarşılaşma olub. Yox, yəni qeyd edim ki, bu döyüşçülər həmişə müxtəlif çəki dərəcələrində iştirak edib və görüşməyiblər, yəni indiyə kimi. Ancaq deyim ki, bu döyüşçülər də bir-birinə yaxşı bələddirlər öz güclərinə, çünki onlar dəfələrlə təlim məşq toplanışlarında, dəfələrlə qıraq, yəni kənar yarışlarda, dünya və Avropa səviyyə yarışlarda bir yerdə, milli komandanın heyətində bir yerdə çıxış ediblər. Və söz yox ki, onlar bir-birinə... İndi hakimin işarəsi verildikdən sonra Araz rəqibinə zərbə indirdi. Bu isə artıq mən deyərdim, etik normalardan çox kənar olan bir haldır. Lakin döyüş davam edir. İndi Araz növbəti zərbəyə hazırlaşır. Qadağan olunmuş zərbə. Və budur. Eduard onun bu sakitliyindən məharət istifadə etdi. İndi Eduardın yarım dairəvi zərbəsi öz ünvanına çatmadı. Çatsaydı çox güman ki, Araz çox gərgin anlar yaşaya bilərdi.
İkinci round başa çatır. İkinci round barədə nə demək olar? İndi biz təkrar anları izləyirik. İndi yenə gözəl zərbələrin şahidi oluruq. İstər Eduard Məmmədovun, istər də Araz Musayevin ifasində yəni öz necə deyirlər, kəsəri ilə seçilən zərbələrin şahidi oluruq. Və yəni həmin zərbələr söz yox ki, lazımca qiymətləndirilir. Növbəti anda hazırlıq edir. Bəli, növbəti anda hazırlıq edir. Və daha bir neçə epizod, yəni birinci ikinci raundun daha yadda qalan görürsünüz, yəni əzərbəsi, Eduardın əzərbəsi özünün varını tapır. Və burada görsəniz, qadağan olmuş zərbədən araz istifadə edir. Qasığa zərbə indirdi və indi isə məhz həmin son gözəl fən və budur. Eduard bu andan çox məharətlə istifadə etdi. Əgər zərbə daha tam yerinə yetişsə, daha məhələqə maraqlanırlar. Görək, məhələ gəlir, daha get-gedə biz döyüşün daha gərgin səviyyədə keçdiyinin şahidi olacaq. Və demək olar ki, döyüşü də əsaslı dönüş yaradıb və daha çox əl, ayaq zərbələri ilə arazda izləyirlər. Arazdan daha mümkün layiqli hallar aldı və mən onu da qeyd etmək istəyirəm, Arazın həmin döyüşün vaxtı vurduğu o qadağan olmuş zərbələr onun yəqin ki xallarını dağılsa mənfi təsir göstərəcək. Çox güman ki, çox güman ki. Çünki sonda qələbə elan olunduqda məhz dərmə. Bəli, bütün dərmə xalları, yəni, döyüşün zərbələri alınır. Son rounddur, məhz bu qarşılaşmadan sonra Aynes Kubuk uğrunda, yəni ilk Aynes Kubuk uğrunda final döyüşü qalibi elan olunacaq və biz Kubukun sahibinin, hansı döyüşünün Kubukun sahibi olacağını görəcəyik. 7-ci round. Çox aktiv başlayıblar döyüşlər sonuncu raundda və növbəti. İndi Araz hakimi də itəliyir. Mən deyərdim bu çox artıq hallarda artıq hərəkətlərdir. Yəni Namiq, mənim yenə istərsəm həmin döyüşlərdən olan fraqmentlər gözümün qabağına gəlir. Yəni biz nəhəng necə deyirlər boks həvəskar boks ustalarının döyüşlərində bəzən belə hadisələrin şahidi oluruq. Yəqin ki peşəkar döyüşlər də elə bu əlamətləri ilə bu necə deyirlər seçilir. Bəli, bu anlarla yəqin öz tamaşaçılarının yadlarında müəyyən izlər buraxır. İndi Eduard hücumlarını gücləndirib bir qədər də. Yəni axırıncı round bir avasitə idmançının döyüşün axırına hansı necə deyirlər tərzdə, yəni yorğun mu ya döyüşü daha davam etdirmək əzmində olduğunu daha da bildirir və bu da sözdür ki yenə idmançının ziyarət peşəkar idman formasından vasitə xəbər verir. 7-ci round olsa da Eduardın ayaq zərbələri olduqca dəqiqdir və bəli, hər dəfə ünvanına çatır. Növbəti dəfə qayda pozuntusu. Yenidən Araz dizlə zərbələrə üstünlük verir və düz zərbələri də nədənsə həmişə Eduardın qasıq istiqamətində tuş gəlir. Budur, deyəsən döyüş başa çatdı. Bəli, döyüş başa çatdı. Baxmayaraq ki çox gərgin anlar yaşadıq, lakin sonda bir daha görürsünüz döyüşçülər qucaqlaşırlar, öpüşürlər, yəni qardaş kimi ayrılırlar bir-birindən. Bu da aydındır. İki döyüşçü ringə daxil olur. Hər biri qalib gəlmək istəyir. Nəzərə alsaq ki, bu artıq final döyüşüdür və finalda qalib gələn məhz çox uzun müddət gözlənilən kubokun sahibi olacaq. Ona görə bunlar istər-istəməz bu tərzlər özünü tapır və kiminin əsəbi sakitdirsə, bu anları çox sakit yaşayır. Kimin əsəbi sakit deyilsə, o özünü büruzə verir. İndi biz təkrar anları izləyirik. Həqiqətən 7-ci round çox gərgin keçdi. Baxmayaraq ki, bundan əvvəl 6 round keçirilmişdi. Döyüşçülər bu sonuncu roundda bütün qüvvələrini səfərbər etdilər və
ve neye qadir olduqlarını bir daha nümayiş etdirdiler. Məhz bu raundda biz növbət dəfə qayda pozuntusunu da müşahidə etdik. Yani bu da onu göstərir ki, bu artıq yadda qalan ama. İndi qalib elan olunacaq. Bəlaniyyət kubokunun sahibini indi yəqin ki bizə və tamaşaçılarımıza deyil. Düşünün nəticələrinə görə, hakimlərin qərarına görə, cərmə xalları nəzərə alaraq, bu döyüşdə 4-3 hesabıyla Aynes kubokun sahibi Bəli, Eduard.